Prezident İlham Əliyev oktyabrın 8-də mədən hasilatı üzrə şəffaflıq təşəbbüsü idarə heyətinin sədri Claire Shortu qəbul edib. İlk dəfə Azərbaycana 20 il əvvəl səfər etdiyini vurğulayan Claire Short ötən dövr ərzində ölkəmizdə əldə olunan inkişaf münasibəti ilə Prezident İlham Əliyevi təbrik etdi. Claire Short Azərbaycanın mədən hasilatı üzrə şəffaflıq təşəbbüsünə qoşulan ilk ölkələrdən olduğunu və bu təşəbbüsdə liderlik nümayiş etdirdiyini vurğuladı. Xoş sözlərə görə təşəkkürünü bildirən Prezident İlham Əliyev ölkəmizdə bütün sahələrdə böyük uğurlar əldə olunduğunu vurğulayaraq, Azərbaycanın mədən hasilatı üzrə şəffaflıq təşəbbüsündə iştirakının önəmini qeyd etdi. 2006-cı ildən böyük həcmdə neft istehsalına başlandığını deyən Prezident İlham Əliyev, yüksək neft qiymətlərinin ölkəmizdə iqtisadi inkişafın şaxələndirilməsi üçün baza yaradılmasına, sosial sahədə layihələrin icra edilməsinə, infrastrukturun qurulmasına və abadlıq quruculuq işlərinin həyata keçirilməsinə yaxşı imkanlar yaratdığını bildirdi. Hazırki dövrdə neftin qiymətinin aşağı olmasına toxunan dövlətimizin başçısı, bununla bağlı ölkəmizin gəlirlərinin azalmasına baxmayaraq, ümumi daxili məhsulda qeyri-neft sektorunun payının 70%-ə yaxın olduğunu və iqtisadiyyatın şaxələndirilməsi istiqamətində böyük uğurların əldə edildiyini dedi. Görüşdə Azərbaycanın mədən hasilatı üzrə şəffaflıq təşəbbüsündə iştirakının perspektivləri ətrafında fikir mübadiləsi aparıldı.